Salam əziz tələbələr, dəyərli ADA TV-nin izləyiciləri. Biz bugün aqromarketing fənnindən növbəti mövzumuzu keçirik. Bugünkü mövzumuz aqrar bazarın segmentləri. Mövzumuzu ümumiyyətlə, belə deyək ki, 3 başlıq altında əhatə eləmişik. Birinci, aqrar bazar segmentləri, segmentləşdirmə, aqromarketing fəaliyyəti. Aqrar bazar segmentlərinin qiymətləndirilməsi və aqromarketing fəaliyyəti. Üçüncü isə aqrar bazar konyunkturunun tədqiqi, ixtisaslaşma və diversifikasiya. Bildiyiniz kimi, aqrar marketing, ümumiyyətlə marketing fəaliyyəti istehsal və satış fazasına qədər olan bir mərhələləri əhatə edir. Burada əsas məqsəd istehsalın həcminin artırılması, satışın daha da genişləndirilməsi, istehlakçıların məhsula olan yanaşmasında müsbət dəyişikliyin nail olunması və bu kimi məsələləri əhatə edir. Aqrar sahə ümumiyyətlə marketing fəaliyyətinin digər sahələrlə müqayisədə bir qədər ilkin mərhələdə bir qədər loyal xarakteri daşıyır. Bunun əsas səbəblərindən biri ondan ibarətdir ki, əsasən kənd təsərrüfatı məhsulları insanlar üçün zəruri qida ehtiyac olan məhsulları əhatə etdiyinə görə bu məhsulların o ilkin istehsal mərhələsində xüsusi marketing elementləri vasitəsilə tətbiqinin digər sahələrlə müqayisədə qismən loyal xarakteri daşıdığını söyləyə bilərik. Amma istehsal prosesindən sonra istehsalın yeni bir mərhələyə, yəni xam malın emalından sonraki mərhələdə artıq istehsal olunan məhsulun geniş alıcı kütləsinə çatdırılması üçün marketingin təsir imkanları əhəmiyyətli rol oynayır. Biz eyni zamanda təbii ki, satışın həcminin artırılması, satış imkanlarının genişləndirilməsi baxımından da aqromarketingin əhəmiyyətini vurğulaya bilərik. Ümumiyyətlə, biz deyə bilərik ki, aqrar marketingin inkişafı, yəni nəyə stimul yaradır, nə kimi müsbət təsirlər var? İlk növbədə təbii ki, birbaşa olmasa da, dolayı olaraq, yəni istehsalın həcminin artması, təkrar istehsal prosesinin intensivləşməsi, yeni bazarlara məhsulların çıxarılması, istər-istəməz istehsalın daha insan resurslarına olan tələbatını artırır. O da müəyyən qədər məşğulluq səviyyəsinin yüksəlməsinə müsbət təsir göstərir. Eyni zamanda məhsulun yığımı, tədarükü, emalı ilə bağlı və satışınla bağlı olan məsələləri bayaq qeyd elədik və istehsal vasitəçiləri, istehlakçılar üzərindəki təsirini də təbii ki, söyləyə bilərik. Birinci, burada vurgulanan məsələ ondan ibarətdir ki, kənd təsərrüfatında belə deyək də, əsas məsələlərdən biri, ümumdə məsələlərdən biri xüsusilə vasitəçilərin çoxluğunun bəzən kənd təsərrüfatı, o xam mal istehsal edən istehsalçıların maraqlarını tam olaraq qarşılamır. Çünki istehsal olunan məhsulun toptan alış qiyməti ilə bazardakı pərakəndə satış qiyməti arasındakı fərqliliklər, yəni vasitəçilərin daha çox pul qazanmasına şərait yaradır ki, bu da müəyyən qədər belə deyək də, aqrar sahə istehsalçılarının zaman-zaman qarşılaşdığı çətinliklərdən biri kimi qəbul olunur. Ümumiyyətlə, aqrar marketingin, ümumiyyətlə, marketingdə bazarın segmentləşdirilməsi, məqsəd bazarlarının seçilməsi və eyni zamanda rəqabətin mövqeyləşdirilməsi dedikdə biz nəyə nəzərdə tuturuq? Təbii ki, segmentləşdirilmənin aparılması müasir dövrdə istehsalçıların daha uyğun istehlakçı qruplarına öz məhsullarını satmaq imkanını yaradır. Çünki hər hansı bir məhsul istehsal edən sahibkar bir mənalı şəkildə öz məhsullarını bütün istehlakçılar üçün eyni belə deyək də, şəraitdə, eyni şərtlərlə və eyni bazarlara təklif eləyərsə də, bu zaman-zaman istehsalçıların öz imkanlarınla bazardakı vəziyyət tam olaraq uyğunlaşmır. Yəni, onların gözləntiləri bazarda tam olaraq qarşılanmır.
Bu baxımdan biz segmentləşdirməni vacib bir nüans kimi qəbul edirik. Yəni, bazarda mövcud olan firmanın mövqeyinin qorunması, müəyyənləşdirilməsi. Yəni, istehsalçı ilk növbədə bazarı segmentləşdirmə apararkən bazardakı mövqeyini müəyyənləşdirir ki, yəni hansı istehsal elədiyi məhsulu konkret olaraq hansı alıcı kütləsini çata bilir. İkinci istehlakçı ehtiyacların və istəklərinin müəyyənləşdirilməsi. Burada vurulan məsələ ondan ibarətdir ki, belə deyək də, marketinq həm də istehlakçıların tələbatının daha dolğun şəkildə ödənilməsini təmin edən bir iqtisadi vasitədir. Yəni, burada məqsəd ondan ibarətdir ki, istehlakçıların konkret olaraq hansı məhsula, hansı qiymətdə, hansı şəraitdə, hansı belə şərtlərlə onlara təklif olunmasını istəyirlər, arzulayırlar. Çünki bugün bazar iqtisadiyyatı rəqabətlə xarakterciz olunur. İstehsalçılar heç də kör təbii şəkildə bazara məhsul təklif etmirlər. Bunun da əsas səbəblərindən biri ondan ibarətdir ki, yəni konkret olaraq bir istehlakçı qrupunu müəyyənləşdirə bilməyən istehsalçı öz bazar imkanlarını genişləndirməkdə müəyyən qədər çətinliklər çəkir. Bazara uyğun ölçüləri müəyyən edilməsi, yəni bazarda konkret olaraq istehsalçı öz məhsulunu hansı istehlakçı qrupunu üçün təklif etdiyini. İndi biz növbəti slaytda göstərəcəyik ki, bazarların da öz xüsusiyyətlərinə görə biz burada təsnifləşdirmişik. Əmtələrin mövqeləndirilməsinin və inkişaf elətdirilməsi. Yəni, mövqeləndirmə bilirsiniz, hər bir məhsulun bazarda konkret olaraq hansı meyarlar əsasında geniş alıcı kütləsinə çatdırılmasında rol oynayan vasitələrdir. Bazar segmentləşdirmə strategiyasının qərarlaşdırılması, bu da vacib bir məsələdir. Çünki istehsalçılar konkret olaraq bazarda hansı belə deyək, addımların onlar üçün məqbul nəticələrlə onlara geri dönəcəyini öncədən proqnozlaşdırmalıdır və bunu da marketing strategiyaları vasitəsilə həyata keçirə bilirlər və eyni zamanda marketing kampaniyalarının strategiyasının dizaynı da bu belə deyək də məsələlərdə əsas ümdə olan lazımi bir kampaniyalardan biri kimi ön plana çıxır. Ümumiyyətlə, biz bazarları marketing nöqteyi nəzərindən təsnifləşdirərkən, yəni burada istehsalçının hansı bazarda özü üçün hədəf almalıdır, məqsəd bazarları nədir, fətr olunmuş, əldə olunmuş bazarlar hansılardır, bunların xüsusiyyətləri nədir, biz bunlara toxunacaq. Ümumiyyətlə, ümumi bazar dedikdə, yəni mövcud olan bütün potensial istehlakçılar nəzərdə tutulur. Potensial bazar dedikdə alıcının ya alım istəyi olmalıdır və yaxud da alım istəyi ilə yanaşı onun almaq qabiliyyəti olmalıdır. Yəni, bu ikisindən biri potensial bazarın subyektlərini formalaşdırır. Yəni, alıcının kifayət qədər iqtisadi baxımdan həm alıcılıq qabiliyyəti, eyni zamanda da onun istəyi olmalıdır. Hazır bazar dedikdə burada konkret olaraq istehsalçı müəyyənləşdirdiyi bazarda burada həm alıcının istəyi mövcuddur və eyni zamanda qərarı da mövcuddur. Yəni, alım gücü də var. Ona görə bu bazarlar artıq istehsalçı üçün cəlb ediciliyi artan bazarlardandır. Hədəf bazar isə bu bazarın strukturunda, bu bazarın tərkibində müəyyənləşdirilən o növvədir ki, yəni konkret olaraq siz hansı istehlakçı qruplarını özünüz üçün məqsəd yönlü hesab edirsiniz. Əldə olunmuş bazar isə konkret olaraq istehsalçının proqnozlaşdırdığı ilə müqayisədə konkret olaraq əldə etdiyi istehlakçı qrupunu əhatə edir. Ümumiyyətlə, biz bazarları şərti olaraq burada saylar göstərmişik, təbii ki, 10 min nəfər ümumi bazar formalaşdırır, tutaq ki, şərti deyirik, təbii ki. Burada potensial bazarda bayaq vurguladığımız kimi, bu silsilə getdikcə, yəni ümumi bazar və potensial bazar həmin o bazarın içərisində konkret olaraq əldə olunan hissə çox gördüyünüz kimi cüzi bir pay əhatə eləyir. Lakin bunun üçün
mübarizə aparmaq, həmin bazardakı mövqeyinizi qorumaq, daha geniş istehlakçı kütləsinə məhsulunuzu satmaq bu aspektdə mühüm olan məsələlərdən hesab olunur. Ümumiyyətlə, bazarın bölüşdürülməsi, yəni segmentləşdirmə apararkən burada istehsalçının əldə etdiyi üstünlüklər və məqsəd nədən ibarətdir? İlk növbədə vurguladığımız kimi istehlakçıların ehtiyacları daha effektli şəkildə ödənilir. Yəni, belə deyək də, bəyək bir məhsul istehsal eləyirdiniz və istehsal elədiyiniz məhsulu ümumi alıcı kütləsi üçün nəzərdə tuturdunuz. Bu zaman sizin istehsal xərcləriniz kifayət qədər yüksək olurdu. Çünki marketing xərcləri də, belə deyək də, həmin istehsal xərclərinin tərkibinə daxil olur və burada geniş alıcı kütləsi üçün siz reklam kampaniyası aparsınız, amma sizin məhsulunuz heç də bütün alıcı kütləsinin marağını cəlb edən bir məhsul deyil. Ona görə konkret olaraq hədəfin müəyyənləşdirilməsi, bazarın segmentləşdirilməsində, yəni bu bölgünün aparılmasında prioritet olan məsələlərdəndir. Mənfəət artımı. Vurguladığımız kimi, yəni istehsalçı, belə deyək də, konkret olaraq müəyyənləşdirdiyi alıcı qrupu içərisində xərclərinə qənaət eləyir. Bazar iqtisadiyyatının ən mühüm şərtlərindən biri zamanın idarə olunmasıdır. Yəni, belə deyək də, yersiz fərqli alıcı kütləsinə diqqət ayırmaq, onlar üçün müəyyən konsepsiyalar hazırlamaqdansa, özünüzün müəyyənləşdirdiyiniz o alıcı qrupları içərisindəki məhdud segmentə fokuslanmağınız daha məqsədə uyğun və əhəmiyyətli ola bilər. Bazarda böyümə fürsətlərinin artması. Belə deyək də, adətən bütün bazar üçün məhsul təklif edib, sonradan çox məhdud bir alıcı kütləsini cəlb etməkdənsə, kiçik bir alıcı kütləsinə xitab edib, daha böyük imkanları qarşısına qoyan, yəni hədəfləyən istehsalçı bazar iqtisadiyyatı üçün ən belə deyək də, məqbul düşünən istehsalçıdır. Çünki birdən-birə böyük bir alıcı kütləsini siz məhsulunuzu cəlb etməyiniz üçün bu mümkün olan bir göstərici deyil. Çünki bazar iqtisadiyyatı rəqabətlə xarakterizə olunur. Burada istehsalçıların sayı həddən artıq çoxdur. Qiymət amilində həmin rəqiblərin şərtləri ilə siz uzlaşmalısınız. Keyfiyyət göstəricilərində həm müəyyən olunmuş standartlar, həm bazardakı rəqiblərin sizə rəqabət mühitində diktə elədiyi şərtlərlə uzlaşmalısınız. Eyni zamanda ən əsası və ən vacibi istehlakçının sizdən gözləntilərini qarşılamalısınız. Eyni zamanda biz burada istehlakçı portfelinin mühafizəsi, yəni bazarın bölüşdürülməsindəki əsas məqsədlərdən biri də odur ki, ən azı, belə deyək də, mövcud olan satışını həyata keçirdiyiniz alıcı qrupunu öz əlinizdə saxlamağınızdır. Çünki bir məhsulu satmaq əsas şərt deyil, əsas şərt odur ki, siz öz məhsulunuzu davamlı olaraq sata biləsiniz. Yəni, bunun üçün də ən azından sizin rəğbət göstərən, sizin məhsullarınızı alan alıcı kütləsini qorumaq və onların gözləntilərini, sizin istehsal imkanlarınızla onların gözləntilərini uzlaşdırmağı qarşınıza əsas məqsəd kimi qoymalısınız. Fokuslanmış marketing xidməti dedikdə də təbii ki, vurguladığımız məsələlər burada əsas öz əksini tapır ki, bir hədəf alıcı kütləsi üçün nəzərdə tutulan reklam kampaniyası, yəni onların ümumi xüsusiyyətlərinə, onların ümumi keyfiyyətlərinə, alıcılıq qabiliyyətlərinə, psixoloji düşüncə tərzinə, təhsil səviyyəsinə, yəni bunlara uyğun olaraq, belə deyək də, marketing elementlərindən istifadə etmək məqbul hesab olunur. Bazarın bölüşdürülməsinin əsas səbəbləri kimi biz onu da vurgulayarıq ki, bütün alıcılar oxşar xarakterə malik deyil. Yəni, potensial olaraq sizin gördüyünüz alıcı kütləsi qərarları verərkən görürsünüz ki, fərqli qərarlara istinad edirlər, fərqli qərarlar verirlər. Bunun əsas səbəbləri ondan ibarətdir ki, burada insanların düşüncə tərzi fərqlidir. Yəni, belə deyək də, bir alıcı qrupu kimi gördüyünüz, məsəl üçün, hansısa bir peşə sahiblərinin bütün hamısının eyni xüsusiyyətə malik olduğunu, eyni düşündüyünü, eyni, belə deyək, zövqə malik olduğunu
irəli sürmək absurd bir məsələdir. Ona görə də bütün alıcılar oxşar xüsusiyyətlərə malik olmadığı üçün siz bazarda bir segmentləşdirməni aparmağı qarşınıza məqsəd qoymalısınız. Oxşar davranışlara, dəyərlərə sahib olan alt qrupların tapılması mümkündür. Yəni, belə deyək, iri ümumi bazar alıcı qruplarının mövcud olduğu bazarlarda siz özünüzü, məhsulunuzu sata biləcəyiniz alıcı qruplarını, yəni homogen o sizin istehlakçı adlandırdığınız o qrupu müəyyənləşdirməyiniz təbii ki, bazarın bölüşdürülməsi nəticəsində mümkün olur. Alt qrupların bütün bazarlarla müqayisədə daha homogen olması, bu vurguladığımız məsələdir. Yəni ki, burada o bazarın içərisindəki kiçik qrupların müəyyən qədər vərdişlərində oxşarlıq var. Onların alıcılıq qabiliyyəti eynilik təşkil edə bilər, bir-birinə yaxın ola bilər. Yəni bu meyarlar, belə deyək də, burada nəzərə alınması vacib olan məsələlər sırasındadır. Və eyni zamanda da o kiçik alıcı qruplarını idarə eləmək də ümumi bazarla bağlı marketing belə deyək də, komponentlərini formalaşdırmaqla müqayisədə daha asandır. Bazarın bölüşdürülməsinin əhəmiyyəti istehlakçıların ehtiyacı daha dolğun, daha yaxşı şəkildə təmin olunur. Görürsünüz ki, məsəl üçün bir istehsalçı öz məhsulunu bazara təklif eləyir və istehsalçı gözləntilərini qarşılaya bilmir. Amma kiçik bir dəyişiklik və yaxud da bir segmentləşdirmə apararkən həmin məhsulları satmaq və yaxud da istehsalçı özü üçün bazarda mövqe qazanmaq imkanına malik olur. İndi, məsəl üçün, bugün biz görürük ki, böyük şirkətlərin, ticarət, istehsal və ticarətlə məşğul olan böyük şirkətlərin əvvəlki dövrlərlə müqayisədə, məsəl üçün, diskaunter mağazalara daha çox üstünlük verirlər. Burada məqsəd nədən ibarətdir? Məqsəd ondan ibarətdir ki, konkret olaraq siz daha məhdud alıcılıq qabiliyyətinə malik olan istehlakçı qrupunu özünüz üçün əsas bazar hesab edirsiniz, yəni bu segmentə öz məhsullarınızı satmağı məqsəd uyğun hesab edirsiniz. Çünki o heterogen bazarlarda, yəni müxtəlif xüsusiyyətlərə malik olan bazarlarda məhsulları satmağın çətinliyi ilə o homogen xarakterə, xüsusiyyətə malik olan bazarlarda məhsulu satmaq, yəni o daha doğrusu istehlakçı qrupunun olduğu bazarlarda məhsulunuzu satmaq nisbətən daha asandır. İstehsalçının özü üçün müəyyənləşdirdiyi ən sərfəli bazar payına yönəlməsi, yəni özünün prioritet qəbul elədiyi, hansı ki ona daha çox mənfəət qazandırır, onun üçün daha perspektivli hesab olunur. Bu istiqamətdə atılan addımlar istehsalçının bazardakı mövqeyinin qorunmasına və inkişafına şərait yaradır. Eyni zamanda mövqeləşdirmədə istifadə olunan mesaj və vasitələrin daha spesifik olaraq müəyyənləşdirilməsi və yaxud dediyimiz kimi, məsəl üçün siz gənc bir alıcı kütləsini özünüz üçün əsas hədəf qrup, hədəf alıcı kütləsi kimi müəyyənləşdirirsinizsə də, artıq siz burada, belə deyək də, sırf o yaş qrupuna malik olan insanların düşüncə tərzi, həyat səviyyəsi, həyata baxış tərzi, alıcılıq qabiliyyəti. Yəni, bu komponentlərə uyğun bir strategiya müəyyənləşdirirsiniz. Eyni zamanda bazarda rəqabət daha yaxşı, belə deyək də, təqib olunur, izlənir. Çünki istehsalçı öz bazardakı rəqiblərinin bazardakı mövqeyinə görə özünün istehsal potensialını yüksəldir və yaxud da qərarlarını verərkən bu amillərin mütləq təsiri var. İstehsalçı yalnız öz belə deyək də, inisiyativi və bazardakı istehlakçıların gözləntiləri ilə bağlı olaraq məhsul bazara təklif etmir. Marketingin idarə edilməsində effektlilik yüksəlir və eyni zamanda resurslardan daha səmərəli istifadə olunur. Yəni, bu da bazarın bölüşdürülməsində vacib olan prioritet məsələlər kimi ön plana çıxır. Biz burada eyni zamanda segmentin keyfiyyət və kəmiyyət xarakteristikasının qiymətləndirilə bilən, ölçülə bilən olmasını əsas belə deyək də, şərtlərdən biri kimi qəbul edirik. Çünki hansısa bir alıcı qrupunu siz müəyyənləşdirmişsinizsə, o alıcı qrupunun ən azından belə deyək də, təqrib olaraq sayının, o alıcı qrupunun alıcılıq qabiliyyətinin, onların ümumi
potensialın hansı səviyyədə olmasını, yəni onların kəmiyyətini və keyfiyyət göstəricilərini ölçülə bilən olması vacib bir şərtdir. Eyni zamanda hər hansı bir segmentin burada stabilliyi, yəni onların kifayət qədər alıcılıq vərdişlərinin mövcud olması və inkişaf perspektivinə malik olması. Bugün daha belə deyək də, məhdud alıcı kimi görünən bir segment, amma onun perspektivi, çünki digər alıcı qruplarına da istirahət edə bilər. Məsəl üçün, bir gənc alıcı orta yaşlı və yaşlı alıcıya da təsir göstərə bilər, belə deyək, bazardakı seçimlərinlə bağlı. Hər bir segmentin kifayət qədər təsvir oluna bilən olması, yəni bu vurguladığımız məsələdir. Ümumiyyətlə, istehsalçı bazarda rəqibləri təhlil etməli, istehlakçıların daha belə deyək də, özləri üçün cəlb edici olan xüsusiyyətlərini araşdırmalı və buna müvafiq olaraq qərarların qəbul olunması aqromarketingin inkişafı baxımından, tətbiqində səmərəliliyin artırılması baxımından da əhəmiyyətlidir. Yəni, indi təbii ki, biz vurguladığımız fikirlərin ümumi digər iqtisadi sahələr üçün daha çox xarakterik olduğunu söyləyə bilərik. Amma marketing elementlərinin aqrar sahə üçün də tətbiq imkanlarını, mümkünlüyünü biz təbii ki, vurğuluyuruq. Müştərilərin ehtiyaclarının təsbit et, bazarda segmentləri ayır. Yəni, konkret olaraq bayaq vurguladığımız məsələ bu segmentləşdirmələ bağlı olan məsələdir. Hər bir bazarda o hədəf bazar dediyimiz daha cəlb edici olan alıcı kütləsinin müəyyənləşdirilməsi, mövqeləşdirmələ bağlı siz öz məhsulunuzu konkret olaraq hansı meyarlar əsasında istehlakçılara təklif edirsiniz? Yəni, məhsulunuzu qabarda biləcəyiniz, istehlakçıları cəlb edə biləcəyiniz xüsusiyyətlərə öncülük verməlisiniz. Burada əsas məsələ məhsulun təbii ki, spesifik xüsusiyyətləridir. Yəni, məhsulun, bir məhsulun digərləri ilə, yəni öz, belə deyək də, oxşar xüsusiyyətlərə malik digər rəqib istehsalçıların məhsulları ilə müqayisədə üstün göstəriciləri hansılardır, onları təqdim etmək, faydalarını onlara çatdırmaq, eyni zamanda istifadə xüsusiyyətlərini. Bəzən ola bilər ki, elə bir məhsul ola bilər ki, o istehlakçı üçün bir status da müəyyənləşdirə bilər. Yəni, status müəyyənləşdirə bilər bu ki, o məhsulun istifadəsi xüsusi statusu olan insanlar üçün daha, belə deyək, o qrupa xitab etdiyindən daha geniş segmenti əhatə edə bilər və rəqib məhsulların, belə deyək, xüsusiyyətlərini mövqeləşdirmədə siz indi onu birbaşa göstərməyə bilərsiniz. Yəni, konkret olaraq sizin məhsulunuzun digər məhsuldan o məhsulu pisləmək kimi bir addım atmaq bu rəqabət nöqteyi nəzərində mümkün olan bir məsələ deyil. Amma özünüzün üstün tərəfinizi göstərdikdə təbii ki, artıq digərlərinin sizdən müəyyən mənada geri qaldığını və müəyyən qədər sizin onları üstələdiyiniz komponentlərdə bu da alıcıları cəlb eləyən xüsusiyyətlər kimi ön plana çıxır. Bəyək vurgulanan məsələlərdir, yəni fərqləndiriciliyin olması, üstünlüyün olması, məqbul xüsusiyyətlərə malik ola biləcək bütün komponentlərin mövcudluğu bu nöqtəyi nəzərdən vacib olan prioritetlərdəndir. Daha doğrusu, prioritet məsələlərdən hesab olunur. Ümumiyyətlə, məsəl üçün, biz bir məhsulun, konkret olaraq bir məhsul üzrə bazarda segmentləşdirmə apararkən, bu kənd təsərrüfatı, heyvandarlıq məhsullarının emal nəticəsində əldə olunmuş, məsəl üçün, kərə yağını deyək, ilk növbədə onun əhəmiyyəti. Əhəmiyyətini vurgulayanda birinci növbədə onun iqtisadi baxımdan əhəmiyyətli olub-olmamasını, yəni istehlakçı bu məhsulu istehlak edərsə, onun büdcəsindəki belə deyək, istehlak xərclərinin tərkibində bu məhsul nə qədər xüsusi çəkiyə malikdir. Eyni zamanda ekoloji baxımdan təmiz olub-olmaması, yəni bu müasir dövrdə çox diqqət yetirilən, amma təbii ki, istehlakçıların da bütün hamısının gözləntələrini qarşılamaqda çətinlik çəkilən bir məsələdir. Eyni zamanda standartlara uyğunluq və sağlamlığa yararlılıq.
İndi bir məsələ var ki, məsələn, biz demografik xüsusiyyətlərə görə bu təsnifləşdirmədə alıcıların, məsələn, demografik xüsusiyyətinə görə bu məhsula münasibətini müəyyənləşdirərkən, görürük ki, əsasən belə çox fərqli geniş ailələrin həmin məhsulu alınmasında imkanlar bəzən yetərsiz ola bilir. Xüsusilə onlar həmin məhsulu daha az istifadə edirlər, çünki istehlak büdcəsində nəzərdə tutulan vəsait həmin məhsulun davamlı olaraq istehlakı üçün yetərli deyil. Eyni zamanda onların məskunlaşdığı coğrafi mövqe də, məsəl üçün, artıq istehsalçı bilir ki, tutaq ki, şəhər mərkəzindən kənarlarda yaşayan insanlar, bu o demək deyil ki, indi, təbii ki, burada mütləq bir, belə deyək də, alıcı qrupunun hamısının kənarda yaşayanların eyni qərar verəcəyinlə bağlı bir məsələ deyil. Amma sadəcə olaraq bu müəyyən qədər insanların alım gücü, onun iqtisadi vəziyyəti, onun yaşayış tərzi ilə bağlı olan bir məsələdir ki, bu qiymətləndirmədə vacib olan meyarlardan hesab olunur. Yüksək təhsilli, məsəl üçün, ekoloji təmiz məhsulu olan, həmin məhsuldan gözləntiləri olan alıcı qrupu, məsəl üçün, adətən yüksək təhsilli insanlar o qrupa daxil edir ki, nəyə görə? Çünki o insanlar həmin məhsulun eyni zamanda insan sağlamlığı üçün əks təsirləri olmamasının, onun natural belə deyək də, istifadəyə yararlı məhsul olmasını qiymətləndirirlər. Yəni, bunun üçün də müəyyən qədər insanların düşüncə tərzində, həyata baxış tərzində fərqliliklər olmalıdır. Maddi imkanların qismən uyğunluqları, qərarlarındakı, yəni seçimlərində müəyyən qədər əminliyin olması və şəhərdə yaşaması, belə deyək də, şəhərlərdə yaşamasını biz bu qrupa daxil edirik. Eyni zamanda standartlara uyğunluq bu orta yaşlılar və xüsusilə bir markaya bağlılığı olan insanlar. Məsəl üçün, görürük ki, bəzi istehlakçılar var ki, soruşanda, məsəl üçün, hansı kərəyağını istifadə edirsiniz? O, X bir məhsul, indi təbii ki, hər bir məhsulun adını çəkmək doğru deyil. X bir məhsulu deyir ki, mən 10 ildir bunu istifadə edirəm. Yəni, o məhsulun alıdətçisiyəm. Onu daha çox həm istehlak büdcəmə, həm öz ehtiyaclarımı daha dolğun şəkildə qarşıladığına inandığım üçün, həm də istehsal edən şirkətin kifayət qədər belə deyim, məhsullarının keyfiyyətinə görə həmin məhsullara etibar eləyirəm. Onlar kifayət qədər mühafizəkardırlar, yəni qərarlarında çox belə deyək də, fövqəladə bir vəziyyət baş verməsə hər an dəyişmirlər, adətən markaya sadiq qalırlar. Və yenə də vurgulanan kimi, bu ümumi coğrafi məkan, belə deyək də, istehlakçıların qiymətləndirilməsi, nəzərə alınması baxımından vacib bir meyardır. Çünki bayaq da vurguladığımız kimi, burada təbii ki, mütləq, belə deyək, nəticənin mütləq əksəriyyəti əhatə etdiyindən söhbət getmir. Amma ümumən götürəndə çoxluğun həmin qərarları verəndə, bax, bu meyarlar əsasında qərarlar verdiyini biz düşünə bilərik. Eyni zamanda sağlamlığa yararlı olması. Məsəl üçün, daha orta yaşın üzərində olan insanlar həmin məhsulu istehlak eləyərkən qərarları verəndə artıq onun iqtisadi tərəfi ilə yanaşı, eyni zamanda standartlara uyğunluğu ilə yanaşı, onların sağlamlıqlarına müəyyən qədər hansı səviyyədə təsir göstərib göstərmədiyini də müəyyənləşdirirlər. Yəni, özləri üçün bu amilə xüsusi diqqət yetirirlər. Müəyyən qədər pəhrizdən istifadə edirlərsə, məsəl üçün, bu amilin onların seçimlərində təsiri var. Eyni zamanda daha seçicidirlər. Yəni, belə deyək də, hər bir məhsul alışınla bağlı qərarlar verəndə digər alıcı qrupları ilə müqayisədə onlar daha kiçik detallara üzərində fokuslanırlar. Yəni, bu da onların fərqli xüsusiyyətləri kimi ön plana çıxır. Ümumiyyətlə, istehlak məhsulları bazarının seqmentləşdirilməsi dedikdə bayaq vurguladığımız kimi. Birinci növbədə təbii ki, coğrafi seqmentləşdirmə, yəni istehlakçıların hansı belə deyək də, coğrafi məkanda, ərazidə, hansı regionda yaşamasının istehlak vərdişlərinin formalaşması, onların bir məhsula olan alıdəçiliyinin yaranmasında rol oynayan məsələlərdən biridir. Eyni zamanda demografik əlamətlərinə görə seqmentləşdirmə.
Bu da əhalinin xüsusilə yaş tərkibinə, onların cinsinə, onların belə deyək də, ümumi demografik göstəricilərə uyğun olaraq qərarlarının verilməsində vacib olan diqqət yetirilən məsələlərdəndir. Eyni zamanda sosial-iqtisadi əlamətlərinə görə təbii ki, hər bir istehlakçının sosial vəziyyəti, sosial-iqtisadi vəziyyəti onun istehlak etdiyi məhsullarla bağlı qərarların verilməsində çox geniş təsir olan bir məsələdir. Biz eyni zamanda istehsal təyinatlı məhsulların bazarının seqmentləşdirilməsi dedikdə, biz bir məsələni vurgulamalıyıq ki, məsələn, aqrar sahədə istehsalçılar daim belə deyək də, özləri üçün bir hədəf bazar müəyyənləşdirərkən istehsal təyinat, istehsal təyinatlı məhsullar bazarına daha çox fokuslanmaları vacib bir şərtdir. Çünki o istehlakçı təyinatlı olan bazarlarda adətən bunların qərarlarının dəyişməsində çox geniş çeşitli amillərin təsiri mövcuddur və onlar qərarlarını bəzən bazardakı iqtisadi konyunkturada baş verən ani dəyişikliklərə görə həmən dəyişirə bilirlər. Amma istehsal təyinatlı bazarlarda bu seqmentləşdirməni apararkən burada xüsusiyyətlər bir-birindən bir qədər fərqlənir. Yenə də coğrafi seqmentləşdirmə, yəni istehsalçının mövcud olduğu ərazi, biz o marketingin 4 bir anlayışında deyirik ki, əsasən məhsulun özü, məhsulun qiyməti, məhsulun belə deyək də, təqdimatı və istehsal olunan yer və məhsulun təklif olunduğu yer. Bunlar önəmli xüsusiyyətlərdir. Ona görə də biz bu coğrafi mövqeləşdirmə, daha doğrusu coğrafi seqmentləşdirmə apararkən istehsalçılar ilk növbədə təbii ki, emal müəssisələri özləri üçün məqsədə uyğun hesab edirlər ki, əsasən xam mal əldə etdikləri təsərrüfatlarla onların coğrafi yaxınlığı kifayət qədər mümkün olsun. Yəni, onlar burada daşınma xərclərini, onlar burada əlavə digər xərclərin qismən azalmasına şərait yarada bilirlər. Yəni, o imkanlara malik olurlar. Amma bir məsələn var ki, siz məhsulların əldə olunmasıyla bağlı apardığınız məqsəd yönlü siyasətiniz eyni zamanda sizin məhsulları bazara çıxarmaqla da bağlı mövcud olmalıdır. Yəni, satışla da bağlı eyni imkanlar, eyni şərtlər mümkün olmalıdır. Mən yadımdadır ki, bir neçə il bundan öncə bir rayonda, məsələn, süd emalı zavodu açıldı. Amma qısa bir müddətdən sonra öz fəaliyyətini dayandırdı. Çünki nəyə görə? Birinci növbədə indi o yerləşdiyi coğrafi mövqi baxımından xam mal əldə etmək imkanları kifayət qədər yaxşıdır. Yəni, onun həm mövcud olduğu rayon, həm ətrafındakı rayon, rayonlar heyvandarlıqla məşğul olan rayonlar idi və onlar xam mal təmin etməkdə çətinlik çəkmirdilər. Amma onların öz məhsullarını, istehsal elədikləri məhsulları bazara çıxarmaqla bağlı problemləri olduğuna görə, çünki belə deyək də, həmin coğrafi məkanda yaşayan insanlar adətən onların məsəl üçün, emal olmuş, pasterizə olmuş südü istehlak etmək kimi bir vərdişləri ən azından böyük əksəriyyətində yoxdur. Siz istehsal etdiyiniz məhsulları təbii ki, böyük şəhərlərə satmalısınız. Böyük şəhərlərə satmaq üçün burada təbii ki, istehsal xərclərinə yanaşı, daşınma xərclərinin də sizin o istehsal xərclərinin tərkibinə əlavə olunması, istər-istəməz bazarda satışla bağlı, satışın təşkilinlə bağlı olan xərcləriniz. Yəni, bunlar və eyni zamanda da həmin bazarlarda mövqeləşmiş rəqiblər. Siz o rəqibləri bazardan çıxarmaq imkanlarınızın kifayət qədər olmaması ona dəlalət edir ki, bu birinci mərhələdə siz nəzərdə tutulan məsələləri kifayət qədər uğurla təşkil etmişsiniz. Amma ikinci mərhələdə olan məsələlərin təşkilində müəyyən nöqsanlar, müəyyən problemlər, çünki belə deyək də, məhsulun istehsal olunması əsas şərt deyil. Əsas şərt həmin istehsal olunan məhsulun satılmasıdır. Ona görə, bax, bu, belə deyək də, hər iki tərəfin, hər iki mövqeyinin uzlaşması nəticəsində, yəni bir optimallığın təmin olunmasında istehsalçı bazarda uğur qazanmaq imkanını malik olur.
İqtisadi meyarlarına görə biz istehsal təyinatlı məhsulların, yəni o həmin qrupu təsnifləşdirərkən burada vurğuluyuruq ki, mülkiyyət formalarına görə, yəni bu xüsusi mülkiyyətə malikdir, müştərək təsərrüfatdır mı, yoxsa dövlət mülkiyyətindədir mi? Bunların hər biri alıcının qərar verməsində, alıcının istehsal olunan məhsula yanaşmasında bəzən təsir edən məqamlardan birinə çevrilə bilir. Milli iqtisadiyyatın sahələrinə görə biz deyirik ki, məsəl üçün kənd təsərrüfatı, sənaye sektoru və yaxud da xidmət sahələri, bunların hər birinin istehsal təyinatlı məhsullar bazarı kimi təsnifləşdirə bilirik. Yəni segmentləşdirmədə bu artıq geniş bir, belə deyək də, artıq iqtisadi sahələrə görə biz bir bölgə aparırıq və eyni zamanda maliyyə vəziyyətinin həcminə görə. Təbii ki, müəssisələrin bazarda öz mövqeyini uğurla davam etdirməsi, onların o istehsal, təkrar istehsal prosesindəki intensivliyin təmin olunması, onların xammal təminatının fasiləsizliyini uğurla həyata keçirməsi, bazara öz məhsullarını fasiləsiz şəkildə çıxarmaq imkanları. Bunlar hər biri təbii ki, maliyyə imkanlarıyla mümkün olur. Ona görə də müəssisələr kifayət qədər maliyyə baxımından dayanıqlı olduqda, onların imkanları geniş olduqda bu dediyimiz məsələləri də daha uğurla həyata keçirmək imkanına malik olurlar. Burada vurgulanan məsələlər təbii ki, bayaq qeyd elədiyimiz, bayaq vurguladığımız məsələlərdir. Ona görə mən bunu bir daha xırda detallarına qədər sizə çatdırmaq istəmirəm. Təbii ki, istehlakçı bazarlarda psixoloji faktorlar kimi şəxsiyyət, motivasiya, həyat tərzi, yəni istehlakçının belə deyək də, bir məhsulla bağlı qərarlarının verilməsində bu amillərin çox böyük təsiri var. Onun yaşadığı mühit, onun böyüdüyü ailə, onun dünya görüşünün formalaşması, onun gələcəkdəki vərdişlərinin də belə deyək də, formalaşmasına, daha doğrusu vərdişlərinin də istehlak vərdişinə çevrilməsinə şərait yaradır. Ona görə istehlakçı bazarlarında psixoloji faktorları qiymətləndirərək bu meyarlara xüsusi diqqət etmək vacibdir. İstehsal təyinatlı bazarlarda isə təbii ki, şirkətin müəyyən qədər o belə deyək, ölçü meyarına görə kiçik, orta və böyük təsərrüfatlar qrupuna aid olmasının da bəzən vurguladığımız məsələlər nöqteyi nəzərindən əhəmiyyəti ola bilir. Aqromarketinqdə aqrar bazar segmentləşdirilməsinin aparılmasının, yəni bu mərhələli şəkildə birinci segmentləşdirmənin aparılmasının məqsədə uyğun hesab etmək. Məsəl üçün, bəlkə belə bir fikir irəli sürdük ki, məsəl üçün, süd emalı zavodu öz məhsulunu istehsal elədi. Yəni, burada istehsal olunan məhsul o standart, klassik istehlakçı üçün təklif olunan bir məhsuldursa da, istehlakçı onu seçməkdən ötürü müəyyən səbəblər axtarır. Burada qiymət uyğunluğu olmalıdır. Burada keyfiyyət göstəricilərində fərqli xüsusiyyətlər olmalıdır. Yəni, rəqiblərinizlə müqayisədə. Burada sizin rəqibinizi, o istehlakçını cəlb edə biləcəyiniz mümkün komponentləriniz, müsbət komponentləriniz olmalıdır ki, istehlakçı onun sizdən həmin məhsulu alsın. Həmin südün yağlılığını azaldır, məsəl üçün, pəhriz məhsulu kimi təklif edə bilərsiniz. Həmin südə müəyyən meyvə qatqısı əlavə eləyərək kiçik, az yaşlı istehlakçı qrupunu özünüz üçün daha cəlb edici eləyə bilərsiniz. Həmin məhsulların, belə deyək də, daha təbii, belə deyək, burada süni yolla istehsal olunan süd məhsulları yox, təbii, natural istehsal olunan məhsullar kimi onun təqdim olunması da istehlakçının cəlb ediciliyini artıra bilər. Ona görə segmentləşdirmə apararkən burada xüsusi detallara diqqət yetirmək lazımdır. Yəni, istehlakçı bilməlidir ki, istehsalçı konkret olaraq hansı meyarlara görə öz məhsulunu satmaq imkanını genişləndirdi. Yəni, istehlakçının ondan gözləntiləri hansı məhsul üzərində baş verdi. Bax, bu müəyyənləşdirmək, segmentin müəyyənləşdirməsi, segmentin cəlb ediciliyi, segmentin cəlb ediciliyi odur ki, onun müəyyən perspektivinin olması, onun gələcəkdə daha geniş, daha fərqli segmentlərə
belə deyək də, çatmaq imkanına malik olması. Ümumiyyətlə, məsəl üçün, sənaye məhsullarında burada belə bir xüsusiyyət də var ki, segmentləşmə apararkən, ümumiyyətlə, segmentlərin birinin digərindən çox kəskin fərqlənməsi lazımdır. Alıcının həmin məhsula fokuslanması baxımından. Görürük ki, sənaye məhsulunda, xüsusilə avtomobil sənayesində, məsəl üçün, bir segmentləşdirmə apararkən, burada kupe var, sedan var, ondan sonra belə deyək də, cip kateqoriyasına aid olan avtomobillər var, crossover var. Yəni istehlakçılar artıq bilir ki, onun müəyyənləşdiyi, ona lazım olan həmin belə deyək də, məhsul hansı kateqoriyadadır. Ona uyğun büdcə formalaşdırır, seçimini həmin məhsul üzərinə həyata keçirilir. Kənd təsərrüfatı və aqrar sahə məhsullarında da o segmentləşdirmənin müəyyən o kəskin bölgülərin olması bu baxımdan bayaq vuruladığımız nöqtəyə nəzərdən vacibdir və kəsişmə nöqtələri də əgər bir segmentlə digər segment müəyyən qədər kəsişirsə də bu çox cüzi komponentlərdə olmalıdır. Yəni qiymət baxımından mı, keyfiyyət baxımından mı, dizayn məhsulun ümumi qablaşdırılmasında olan oxşarlıq baxımından mı? Yəni burada ümumi o digər segmentlərlə müqayisədə fərqliliklər çox cüzi olmalıdır. Daha doğrusu oxşarlıqlar çox cüzi olmalıdır. Fərqlilik olmalıdır ki, istehlakçının seçim edərkən, qərarlarını verərkən müəyyən qədər çaşqınlıqla qarşılaşmasın. Eyni zamanda segmentlərin mövqeyinin müəyyənləşdirilməsi, segmentlərin qiymətləndirilməsi və aqromarketing strategiyası. Yəni bütün belə deyək də, bu segmentləşdirmənin aparılmasında müəyyən bir bazar strategiyasının mövcudluğu vacibdir. Ümumiyyətlə, biz aqrar bazarın segmentləşdirilməsində bayaq vurguladığımız faktorları, yəni hansı ki marketingin digər sahələr üçün xarakterik olan o bölgə xüsusiyyətlərini burada aid eləyə bilərik. Sadəcə olaraq burada belə bir xüsusiyyət var ki, istehlakçıların adətən stabil mövqedə olmamaları, onların bəzən miqrasiya məsələlərindən bağlı yer dəyişmələrə məruz qalmaları. İndi doğrudur, bugünkü gündə o proseslər əvvəlki dövrlərlə müqayisədə çox geniş, belə deyək, intensiv xarakter almasa da, bu dünya praktikasında da mümkündür ki, adətən insanların həyat tərzi, yaşayış tərzi, həyatın o digər cəlbedici xüsusiyyətləri şəhər məkanlarında insanlara daha maraqlı gəldiyinə görə, kənddə yaşayan insanlar xüsusilə də o, belə deyək də, şəhərə gəlib ali təhsil alan, o dünya görüşündə bir qədər fərqliliklər olan insanların çox az bir qismi yenidən öz, belə deyək də, olduğu yerlərə qayıdırlar. Bax, bu da, məsəl üçün, aqrar bazarlar, daha doğrusu kənd yerlərindəki istehlakçıların o stabil dinamik quruluşunun formalaşmasına müəyyən qədər təsir göstərən amillərdən biridir. Ümumiyyətlə, istehlak məhsulları bazarlarını segmentləşdirərkən, biz adətən biz burada təsnifləşdiririk ki, burada super novatorlar var. Yəni, onlar daim yenilikçiliyi təqib edirlər. Bu, belə deyək də, ümumi istehlak bazarında çox cüzi bir paya sahib olan istehlakçı qrupunu əhatə edir. Onların məqsədi, daha doğrusu onların məhsuldan gözləntiləri daim yeniliyə, daim innovativ istehsala və o istehsal nəticəsində əldə olunan məhsullara meyilli olduğuna görə həmin istehlakçı qrupunu biz super novatorlar kimi təsnifləşdiririk. Novatorlar onlar qismən yenilikçidirlər, amma belə deyək də, müəyyən qədər də radikal qərarlar almadılar. Bazarda müəyyən, belə deyək də, ümumi istehlakçı strukturunda müəyyən paya sahibdir. Adi istehlakçılar, bunlar bazarın böyük əksəriyyətini əhatə edir. Yəni ki, onların məhsuldan gözləntiləri adətən məqbul ehtiyacların ödənilməsində məqbul səviyyənin qarşılanmasıdır. Yəni, qiymət yetərlidirsə, keyfiyyət qane edici səviyyədədirsə, istehlakçı üçün faydalı ola biləcək digər komponentlər
formalaşıbsa da həmin istehlakçılar o məhsulu alırlar və onlar da stabil deyirlər. Yəni onlar daim bazardakı yeniliklərlə, daha doğrusu onlara təklif olunan ən uğurlu şərtlər, sərfəli şərtlərə müvafiq olaraq öz qərarlarını verirlər. Konservatorlar və super konservatorlar, bunlar məsəl üçün konservatorlar müəyyən qədər hansısa bir markaya belə deyildi, sadiqlik göstərirlər. Onlar qərarlarının dəyişməsində çox fərqli xüsusiyyətlər gözləyirlər. Amma super konservatorlar dedikdə isə bunların ümumi xüsusiyyətləri təbii ki, daha kəskin xarakter daşıyır. Ümumiyyətlə, biz aqrar bazarın strukturunun təkmilləşməsi, aqrar istehsalın diversifikasiyası, ixtisaslaşma səviyyəsini də bu məsələlərin təhlilində vacib bir nüans kimi qiymətləndirir. Çünki istehsalçılar öz məhsulları istehsal edərkən onların bazarla bağlı gözləntiləri və eyni zamanda onların istehsal imkanları müəyyən qədər formalaşmalıdır. Onlar belə deyək də kəskin qərarlar, radikal qərarlar verməməlidir. Adətən, məsəl üçün, Hollandiya dünyada kənd təsərrüfatı sahəsində ən inkişaf etmiş ölkələrdən biridir. Yəni, hətta belə deyək də, bugün dünyada kənd təsərrüfatı məhsulu ixracına görə, səhv etmirəmsə, ikinci pillədə qərarlaşır. Həmin ölkədə uğur qazanılan göstəricilərdən biri kimi, məsəl üçün, ixtisaslaşmanın səviyyəsini göstərə bilirik. Hollandiyadakı kənd təsərrüfatı istehsalçısı çox, belə deyək də, istədiyi anda öz məhsulunla bağlı, mən bu il bu məhsulu istehsal elədim, növbəti başqa bir məhsul istehsal eləyim kimi qərarlar verməkdə mürəkkəb bir prosedurla qarşılaşır. Çünki burada məqsəd ondan ibarətdir ki, istehsalçı bir məhsul üzrə ixtisaslaşsın, o məhsulun istehsal xüsusiyyətlərini, onun istehsal xərclərini, onun bazara çıxarılma xüsusiyyətlərini, satış perspektivlərini daha dərindən bilsin və bu, onun uğur qazanmasında əsas meyarlardan biri kimi ön plana çıxır. Ona görə də, məsəl üçün, bugün dünyada ən inkişaf etmiş kənd təsərrüfatı ölkələri sırasında biz Hollandiyanı xüsusi qiymətləndiririk. Eyni zamanda istehsalı müəyyən qədər, belə deyək də, yeniliyə, innovativ texnoloji proseslərin istehsal sahələrinə inteqrasiyasının yüksək səviyyədə təmin olunmasını da bu aspektdə xüsusi qiymətləndirməliyik. Bugün, məsəl üçün, mahiyyət etibarilə dünyada ən məhdud kənd təsərrüfatı resurslarına malik olan ölkələr sırasında Hollandiyanı biz görürük. Çünki onların ümumi torpaq ehtiyatı çox məhduddur, yəni kənd təsərrüfatının yararlı torpaqlarının ümumi torpaq fondunda xüsusi çəki çox azdır. Onlar torpağın mümitləşdirilməsi üçün çox zəruri addımlar atırlar və bu onların, belə deyək də, ixtisaslaşmasında, kənd təsərrüfatının ölkə iqtisadiyyatında xüsusi çəkisinin artmasında əhəmiyyətli rol oynayan faktorlardan biridir. Ona görə bu amilə xüsusi diqqət etmək lazımdır. Məsəl üçün, keçmiş Sovetlər Birliyi dönəmində o mərkəzləşdirilmiş idarəçiliklə bağlı olan məsələlər, yəni planlı iqtisadiyyat, dövlət istehsal sahələrini, rayonları özü müəyyənləşdirirdi ki, hansı rayon hansı məhsul istehsal etməlidir və həmin məhsul istehsal olunurdu. Bir növdə, belə deyək də, bu ənənəvi xarakteri aldıqda artıq istehsalçılar da o sahədə ixtisaslaşırdı. Amma bugün bazar iqtisadiyyatıdır, rəqabət mühitidir. Yəni, kənd təsərrüfatı istehsalçılarının ən qarşılaşdığı böyük problemlərdən biri, onlar bazarı yetərli səviyyədə düzgün təhlil etmirlər. Gələcəyə dair proqnozları bəzən doğru olmur, yəni böyük əksəriyyətinin. Bunun da əsas səbəblərindən biri odur ki, istehsalçılar qiymət amilinə və mənfəət, daha çox yüksək mənfəət əldə etmək perspektivinə fokuslandıqları üçün o digər istehsalla bağlı məsələlərə, təbii ki, burada bütün mütləq
olaraq bütün kənd təsərrüfatı müəssisələrini biz şamil eləmirik. Amma rəqabət mühiti şəraitində istehsalçıların bu prinsiplərə də xüsusi diqqət yetirməsi vacibdir. Çünki onların körtəbi ixtisaslaşması, yəni bugün bu məhsul istehsal olundu, həmin məhsul bazarda yetərli səviyyədə belə deyək də, alıcı cəlb etmədi və yaxud da qiymətlər bugün başqa bir məhsul üzrə yüksəkdir, növbəti ildə həmin məhsulun istehsalına yönəlmək. Bu, təbii ki, ixtisaslaşmanın qarşısını alır və kənd təsərrüfatında istehsalın diversifikasiyasına mənfi təsir göstərir. Ümumiyyətlə, bugün ən prioritet məsələlərdən biri yalnız hansısa iqtisadi sahələrin içərisində strukturun təkmilləşdirilməsi və diversifikasiyanın təmin olunması deyil. Eyni zamanda ölkə iqtisadiyyatında ən prioritet məsələlərdən biridir ki, neft amilindən asılılığın ortadan qaldırılması və bunun üçün də iqtisadiyyatın bütün sahələrinin potensial imkanlarının daha səmərəli şəkildə istifadə olunması əsas məqsədlərdən biridir. Aqrar bazarda bu məsələlər də xüsusilə rol oynayan məsələlərdir. Çünki bugün rəqabət qabiliyyətli məhsul istehsalı dünya daha belə deyək də, ixrac olunan məhsulların strukturunda fərqliyə nail olmaq. Yalnız bu deyilən fikirlərin tam olaraq belə deyək də, reallaşdırılması ilə mümkün ola bilər. Bugünkü dərsinizlə bağlı mən sizə çatdıracağım fikirlərim bu qədər. Diqqətinizə görə sağ olun.